deyib yaxdanan dırhadır. Telefonuma mesaj gəlir. Bu dostlarım da qrupa şəkil atırlar bir-birinə acıq vermək üçün. Harada dincəlmirlər, orada şəkil atırlar. Bir-birinə acığın olmaz, sənə acıq verirlər. Özü axır vaxtlar yaman uzaqlaşıblar, səndən bunlar. Nazənin, mənim neçə vaxtı başım qarışıb bu Nərbalaya, bu yolcuya. İnanırsan, reputasiyam necə aşağı salmışam. Dostlarımın birinin bu dəqiqə şey yoxdur Tofiq. Maldiv adasındadır. Oturub ən bahalı restoranda. Lujankada uzanıb özü üçün zaqar alır. O bursu, Havay adalarında. Şeydə lazım yoxdur. O da oturub orada ən bahalı steak yiyir. Şəkillər atırlar. Mən isə düşmüşəm bunun bu toplu mişarının kreditini bağlayıram. Canı çıxsın özü bağlasın da. Sən niyə bağlayırsan ki? Ay, Melisanın adını at da. Mən eləməliyəm də. Olmadı ki. Melisanın adını at. Bu nədir? Fərrux babı da şəkil atdı. Buna bax. Qobək xəbər hardadır, hə? Bu bir sən hardadır? Harda? Avropanın ən bahalı, nə bilim, bu şəhərindədir. Neyir? 80 illik çaxır içir. 80 illik çaxır, zarafat dörü. Nə olsun, mən də istirahat gedənmədim. Zato mən Yaponiyadan ən bahalı marojda gətirmişəm. Biri 6700 dollar deyə, zarafat dörü. İndi mən də onu çəkəcəm, atacam qrupa, acıq verəcəm onlara. Gör nə deyirəm, mən də tələsirəm, şey, görüşüm var. Aparım sənə evə düşürdüm. Bildin necə? Özün götürəsən onu. Akişi, marojlarına zadın başını bırax. O Guinness-ın rekordlar kitabı var. Orada qəşən qızıl, üzü, brilliant, nə bilim nələr. Onları alardın da, mənə Melisaya nə olardı ki? Acı yaxşı da, onları da salmamışam. Nə qədər qızıl almışam sənə? Almışsan, gözüm doyur ki, bilmirsən məni. Gözüm doysun da. Bunlar indi qrupa atırlardı, bir nazı vermesin. İndi o marojana bir dənə həll eləyək, uff. Boşum, ben seni düşürürüm, gedirəm görüşə, oldu? Gözüm, mən də alınmayacaq. Niyə də? Mən kadrogalarımdan bugün bədii gimnastika görümdür, gedirəm məşqə. Sənin bədii gimnastika gedən vaxtındır, hə? O yaşındır sənin. Nə olub ya mənə ye? Çoxsa dedim, bir ağırlıq qaldırmağa gedirəm, onu da deyərdim, hə? Mənə bax, o lentalarla məşq edəcək, yoxsa bu halqalarla? Yox, əzizim, hələ ki toplarla. Onda mən neyini, mən şey Melisaya deyim. Melisanın işin olmasın. Bir telefonla danışırdım, qızın səsi zordan çıxırdı. Deyirəm, ay qız, nə olub sənə? Daş daşımısan? Mənə qayıdıb nə desən, yaxşıdır. Mama, hardan bilirsən? Sən demə, bütün gecəni Nərbalanla sökülmüş hasar tikiblər. Hasar tikib? Benim hasarları sökülmüşdür. Uşaqlar məhəllədə futbol oynayırdılar. Qapının biri Nərbala gelin hasarı imiş. 4 dəfə topu vurublar, hasar uçub. Melisaya heç deyibə, qoy qızım dincəlsin. Onda mən bunu deyərəm, Nərbala həll eləyərdi. Nərbalaya iş tapşırmaq olur. Bax, haçan nə demirsən, bir işin ucundan gəlib o, hə? Yox, demişəm. Bir dəfə dedim ki, tualetinizdə tualet kağız alın qoyun. Gigiyena olsun da, başa düşdün, bu mədəniyyətdə olmaq üçün. Da, başa düşdün, ondan sonra elədir. Yox, deyərəm, narahat olma. Onu tez eləyər, sağlamlığı üçün də axı. Amma başqa işləri gələndə heç deyiləyən deyil. Bilmirəm, onda mən kiməsə tapşıraram, gedib o həll eləyər. Neyim? Ya Nərbala edim, geçsin, poçtdan götürsün onu. Ya da başqa bir adama deyərəm. Heç zot. Başqa çarəmiz yoxdur. Neyim? Buna bax. Görür anası burada ölür istidən, özün kartondan yeləyir. Bu da xanım çarvadını yerpiklə yeləyir. Dur onu gətir ver ma. Buna bax, bu da elə bir Kleopatradır. Bu da elə bir bunun qulluqçusudur. Neyini, ay mama. Kartonla Melisanı yeləyəndə qolum yorulur. Yelpiklə eləyirəm, belə qəşəkdir. Ay istidən, bərk-bərk elə balanaz. Eləyirəm, yeyim. Sən həyətin o başında olanda o mənəmi, bu başından qışqırıram ki, çaqqalların səsindən qorxudan ürəyin getməsin. Anan deyil, mənəm, bilirsən də. Yelə. Kiraz, böyük görürsən. Sən də bilirsən nələr var. Nazənin qızıdır, Nazənin qızıdır. Hələ bir buna baxı, görür burada nəfəs alamırıq, istidən ölürük, gedib bir dənə marojunu alıb gətirmir. Yelə, aşkım. Dur dana, sən nənə. Nələr? Dur, get bir marojunu al, get dana, öldü istidən ta. Pul var, marojuna yiyin, nənəm. Hələ dəqiqədə başım marojuna yiyənlər. Marojuna yiyənlər uzaq maşı, avqust ayında. O da bir yerə. Kırsa, yaxşat qoymuşam elə sənə. Kırsa, Nərbala. Mən bilsəydim, sən belə simişsən, o vaxt sağa qoşulub qaçmaz. Köl başı başam ama. Vəsli, deməyirəm kırsa. Mən kasımam, pula ekonom eləyirəm. Vəssalam, kasımlıqdır mənim o. Pulum yox deyim, pula ekonom eləyirəm. Gün gələr, tezliklə ay verirsən. Mənim də işlərim düzələr, əlimə pul. İnşallah. Əlimə pul gələr. Gündə sənə 3 manat verməsən, məndən pis adam yoxdur. Qoy cibam, nə istən elə? Mən sənə söz deyirəm. 3 manat verir, sonra da açot elə ki, nə qarmısan bu uçmaqda. Sən deyə tanımıram mən, simid şeysən. Mən ayrı, mən elə qudurqan adam deyirəm, mən pulu verim bilir rahatlıqla. Mən pulu verməliyəm sənə, axşam oturub açıq-açıq edilməli, görəm 3 maatı sən neyi, nədir? Hara verdin, hara aldın, nə aldın? Mən bilmiyim nə var, nə yox. Bilirəm, nə bilirəm, səni tanıyıram, yaxşı tanıyıram. Nazənin başıya Qədir müəllim gündə 300 manat verir, bilmir də hara xərclədi, nə qardı, neyi nədi? Qaz o Qədir müəllimdir, Qədir müəllimin pulu var. Mən də Nərbalıyam, kasıbam, yoxdur mənim pulum.
Qolum yoruldu. Ay dədə, niyə yalan danışırsan sən? Bayaqları sən şkafı eşəliyib. Yay köynəyim var, bax bu yeşə köynəyimi götürəndə cibindən 2 manat düşdü. Mən də onu gördüm. İndi niyə onu qıyıb bizə vermirsən ki, marujnalar yey sərin yey. Bə biz də insanıq axı. Bu isti məni yorub, nəfəs alamıram, yerliyə dəmirəm. Bildim de. Nə olub bir nəfəsə tak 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 tak, nə olub? Ayaqqabı şotkası, nə olub sənə? Sən məni güdürsən, hə? Güdürdün görüm ben pulu hara koydum, hardan götürdüm, ay bala. Ayakları cibimde 3 manatım var idi. Yay paltarımın cibinden götürdüm, koydum kış paltarımın cibine. Öyle bir ki, gelen ile investisiya yatırdıram. Size göre diyeceğim de, binleşip anamala düşmüşüz benim üstüme. Hele buna bak, bu gelin ama gelin ama. Hiç olmasa sen bunlara koşulma, ya keç ben tarafa, ne olur ki? Ay Nərbala dayı, bəs deyə, səninlə dalaşmağa mənim heç halım yoxdur. 3 nəfərə bir nəfər nədir ki? Məni dərd alıb ki, 300 dənə ağcaqanadla mən özüm tək necə mübarizə aparacaq? Bu ay gəlin, yaxşı yatmasaydın. Ay Nərə, qurban olum sən, o pəncərələrə set qal burdan, ha? Yoxsa o xırda deşikli kravat setqası ağcaqanadın qabağını alandı, qurban olum sən. Az, az, ay, elə dediyin deyirim, fikir verin sənə. Az pul yoxdur, pulsuz necə alım mən onu? Necən alım de mən onu? Onu da keyfimden vurmamışam. Ağcaqanadlara göre vurmamışam. Onu vurmuşam ki içeri görsənməsin. Gidip gelen görmesin sen, ona göre vurmuşam. He de, perdeni ideal kimi istifade edilen de ne olacak ki? Hayır, şey, doğrudan da, doğrudan da ben bir şeyin başına düşünmüyorum. İnsan nece nanşükür olabilir? He? Ben sizin elinizden kaçsam çıkayım gidip, sizin elinizden kaçacağım. Geleceğim dağda ayıyla bir yerde yaşayacağım, mağarada. Sizle yaşamayacağım. Ayı senden insaflıdır. Hiç olmasa ayıyla ben dert dekerim. Bitki oturup çöreği yerim, o birisi var, bu birisi. Sizle olmur. Senle vahşi olmur. Senle olmur. Git dana kabağı kesen var. Git dana. Onda da hamı saat diyecek. Mağuli Nərbala. Ne ne diyecek Mağuli Nərbala? Kardeşinden ne iş danışmışsan be? Bakız banlı el oset var ha. Bakız banlı el oset. Kabağda da iki tane kişi var. Beni bu uzunluğumda. Kelem giyir akşama da. Gel o doğuşan kardeşinden danış. Sağ dememişsen benim kardeşimin adını çekme. Gel o çoraklı bığlı bacı adını çek bana. Bir de zato benim kardeşim arvat soğanı yaxşı bakır. Senin gibi kartoşkanı soğanı bir sayf koymur. Ağzımı açtırma be. Az besi gene ye. İktan gene mi? Benim pulum yoktu. Meşokla kişeyle alabilmirim. Ben kartofu deneyle alırım. Ona göre sayıram görüm ne kadar kalım. Nədir, nədir? Ayşan ana xala, ay Nərbala dayı, bəs sürün də. İsti bir tərəfdən, siz də bir tərəfdən. Nə deyir o, xallı kaftar kimi cummusuz bir-birimizin üstünə. Sizdən danışmayın. Nə, nə kaftar? Xallı kaftar. Mənə dedin xallı kaftar. Çox sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Çox razıyam səndən. Kesin dəvədə mənə o burunlu meymunlar var, he? Oturun ağacı, burnu mənə sal. Ondan dedi, indi bak dinmədim, indi oldum xallı kaftar. Çok sağ ol, bəzən çok sağ ol. Hörmətli Mertlis. Çok naziyam, çok naziyam. Ay dədə, Melisa düz deyir də, bir-biri qırıncan, Qədir atıya zəng elə denən ki, isti bizim axırımıza çıxıb, ventilyator al gəti fırlananla. Ay dədə, şey deyən, kasıbdır dən, kasıb. Kasıb yaranmışan, kasıb da gedir. Xeyri yoxdur, dən, xeyri yoxdur. Ay, evdə ventilyator var da, yox, ey ay dədə, onu barmağımla fırlatmaqdan barmağım kəsik kəsikdi. Buna bak yeri qalıbdı hələ. İndi tək eləmirsən ki, mən də fırlayıram da. İndi sən də gəlin kömək elə fırlansın da. Eynəmir. Eynəmir, çünkü sözümün zadı yoktu, keseri yoktu. Zabıtası yoktu sözümün. Yok şey. Yine buna fikir verir. Ben pırlı kaynatası vardı. Zeng vurup demeyden ki her otağa bir tane kansaner koy. Diyemler onu demir. Demir, demir işte, demir. Ne ayrı? Neyi? Zengi. Bak dur kimdi. Denir. Vay gönlədir, gönlədir. Diyan, at onu deyin. He, he gelir. Ne? Yaxşı da he, he. Ne be? Emanet götürmek lazımdı. Baş üstüne getirmeliyim. Gidip götürelim. Yaxşı. İçine bakmıyorum. Yok bakmaram. Gir içine bakma. Yok bakmaram. Bakmaram. Yaxşı çıxdım getdim. Narahat olma. Narahat olma. Deyin neyse emanet ver gidip onu götürmek lazımdı. Neyse yakin şart haber var. Benim yüreğim açılıp kulak al. O evde bankanın içinde. 3 kiloluk yaşa banket içinde yoktu. Orada bir bak saymışam. 70'e yakın kreska kalıp. Ürəyim olsun, 11.50'sin pişirin, yığıl ortaya, kalan kalsın, dar gündə, mən də gəyim gömləyəyim, yaxşı. Yaxşı, pişirəm, gəl zək qumlanarsan. Yaxşı, mənə ama qulaq at, söz deyirəm, bunu bana, şalvarın içində salım üstə yanaşır. Belə yaxşı, belə yaxşı, belə yaxşı. Yəndi yaydı da, hə? Yeri, yeri. Getdim, ha? Dur, dur, gidin, mən kömək elə, dur, dur, öz yeri. Dur, görürüm. Nedir, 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 Tapşırdı da vəzəyim, vəzəyim, gətirmişəm. Olsun. Gedim, gətirim. Yox, hələ tələsmə, tələsmə. Onu bir mən bilirəm, bir Nazənin bilir onun içindəki nədir. Sürpriz eləyəcəm sizə, tələsmə. Mənə bax. Nəni? Yolda baxıb eləməmsən içinə? Yox.
100%. Senin əzizdən üçün gedir mənim yox. Əslində gedir mənim, istədim açım baxım. Sizdən nə gizlədim ki? Charlotte bacı. Nazənin bacı, ürəyimdən keçdim. 4 dəfə dayandım. Elim attın üçün nə dedim ya olmaz. Ayım, adama emanet edilir, adama necə kapışır, duydum bilirəm, ciddi məsələlər bu, bəli. Ona görə də hən açmaq istəyəndə bunun dədəsinin sifətini getdim gözümün qabağına. Qaşınan Tofiq. Kim? Qaşınan Tofiq, bu kapitin günün qaşınır, bunun dədəsə. Onun gözümün günü əlimi çəkirdim, dedim açaram, onun başı çıxar ona görə. Səri, mənim ağzımı niyə açdırırsan burada? Sən o kör oğlu yoxşan başı yadın çəkirəm, burnundan gəlsin dədəm sağa. Toydan hədiyə almış deyə o dabandaşı. Bir gözündən tökülsün, burnundan tökülsün. Yətər mənim ağzımı açdırır, cəmat içində. Dabandaşı nədir, dabandaşı? Lazımdır, apar ver özünə işlətsin, lazımdır. Neyinlə mən dabandaşı? Bunlar da tər bir sahədə, bu nədir? Ay, papa, inarsan ki, hər gün bax belədilər ki, indi səndən utanırlar. Yoxsa bütün günü bir-birlərinə paraşoklu su tökürlər. Bu nədir, mən qarışmasam, bunlar bir-birlərini qıracaqlar. Gör, nə deyirəm? Bəli. Get o amanəti gətir. Elə bir şeydir ki, yəni bundan siz heç vaxt görməmişsiniz. Doğrudan, heç adını eşitməmişsiniz. Gəldin. Siz dənəmə... Dindirindin. Bu nədir? Budur, bunu zərəfədə gətirdim. Həmən abi. Zərəfədə. Ədədi müəllim, nədir o deyə bilərsiniz? Görəcəksiniz. Gəldin. Heç vaxt görməmişsiniz. Gətirdin. İnan sən gəldin, ürəyimiz partiyin bayağından ki, burada nə var, nə yoxdur. Açar. Darıxma. Xan seni ilə. Aç, aça bilərsin. Aç, sən aç, almışsan, nə bilim? Aça bilərsin, aç. Çox baxalı şeydir ya. Doğrudan. Çox, çox. Yürəyim elədir. Həyəcanlandım ya. Yürəyim elədir. Bu ağacaq milyonerlər giyir. Dedim, bay yürəyim, təmizdir, sizə də yatmışsınız. Ne olar, desin də qudan açın. Açın, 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 milyonerlər giyir. Yatmaram day, mən bu günlər giyir. Yatmaram day, mən bu günlər giyir. Yatmaram day. Bu sütdür bu. Keçi sütüdür, yoxsa inək sütüdür, nədir bu? Bu marojda, bu niyə ərib, hə? Ay, mən sənə demədim ki, bunu xalacanika qoy. Dedi, nəyi xaladenlika qoy? Bizim xaladenlika ancaq avqustun 15-dən 25-i arası işlədinik, möhkəm istə olanda. Birinə bizə lazım olmuraq. Mən buna bir sənə nə qədər pul vermişəm? Nəyə? Gəsizdirin böyük, oyan, buyan falan, 60 min dollar pulum çıxdı. Adam tapsın da iş tapşırmağa. Nə qədər pul vermişəm? 60 min. 60 min? Dollar. Buna? Buna. Payaq tonlana, mən də WhatsApp qrupumuza yazmışam ki, uşaqlara, sizə elə bir şəkil atacam ki, gözünüz təllənizə çıxacaq. Bu nədə, mən də bunu neyinim, hə? Tökün bunu başıma. Qədir ata, onu dədəmin başına töküb heyv eləmədə, ver mən onu içim də. Götürün, gələyiz, gələyiz. Götürün, götürün. Durun, durun, çıxa girək. Aparırım siz yapmaya. Bal, bal, bal. Marojdanı yerində yer. Dur, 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 dur. Biz də həzirləşəm. Çıxa bizdən. Çıxa bizdən. Ara çıxırsa, geri gedər. Gəlin. Ay, bala. Bir dəngə, ay, gəlin. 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 G